Febismillahi ve billah ve bi zikri veliyyillah. Allahümme kun li veliyyikel Hüccet ibnil Hasan. Salavatuke aleyhi ve ala abaih. Fi hâzihi sa'ati ve fi kulli sa'a. Veliyyen ve hafizen ve gâiden ve nâsiren ve delilen ve ayn. Hatta tuskinehu erdeke tav'a. Ve tumetti'ihu fiha tavila. Esselamu aleyküm ve rahmetullahi ve berekatuh. Bu ezemetli musibet münasibetiyle Hazreti Bekiyyetullahil Azam İmam Zamana Celallah Ta'ala Ferecehu Şerife başsağlığı arz edilik. Allah Tebareke ve Teala İmam Zaman ağamıza sabır cemil ata eylesin inşallah. Allah gəmin azaltsın inşallah. Bir həqiqi Beytullah var, bir də zahiri Beytullah var. Zahiri Beytullah müqəddəs Kəbədir və onun timsalında bəzi bir çox məscidlər. Həqiqi Beytullah isə İmam Hüseyn əleyhissalatu vəssalamın özüdür. Beytullah, yəni Allahın evi. Beytullahın mənası budur. Allah hər hansı bir evdə qərar tutmaqdan uzaqdır və ucadır. Bəzi məkanları öz evi adlandırmasının isə müxtəlif mənaları var. Yəni biz deyirik ki, məhcid Allahın evidir, nə uzu billah, nə stəciru billah. Bu fikirdə deyilik ki, Allah məhcidin içində nə uzu billah yaşayır, qərarlaşır. Bunun sadəcə olaraq müəyyən mənaları var. O məscid digər yerlərdən seçilir deyənə müxtəlif şərafətləri və xüsusiyyətləri ilə ona görə Allah təbarəkə və təala oranı Beytullah adlandırır. Allahın evi özünə məxsus edir, öz evi adlandırır. Biri buna görə ki, ora özünün məxsusi şəfaət verməsi səbəbi nədir? Allah ora şəfaət inayət edir. İkinci budur ki, oranın xüsusi ibadət yeri olmasına görədir. Üçüncü budur, bəndələr ora xüsusi nəzər yetirmələrinə görədir. Ki, Beytullah deməklə, insanlar ora xüsusi nəzər yetirsinlər. Dördüncü budur ki, həmin yer xüsusi feyzin nazil olduğu yerdir. Ki, bu sifətlərin hamısı harada cəm olub? Kəbədə cəm olub. Ki, Beytullahil Əkbər, Allahın ən böyük evi Kəbə hesab edilir. Və bunlar zahiri Beytullahdır. Zahiri. Amma həqiqi Beytullah barədə hədisi qudsidə buyurur. Allah özü buyurur. Mən səmalara və yerə sığmaram. Lakin möminin qəlbinə sığaram. Möminin qəlbində məskünlaşaram. Müteal Allah Həzrəti Davud əleyhissalama buyurur ki, mənim üçün ev tik. Mənim üçün ev tik. Ki, mən gəlim, orada məskunlaşım. Həzrəti Davud ərz elədi ki, ilahi, sən bir yerdə məskən salmaqdan daha alisən. Diqqət edirsən Kərbəlayın. Vəhiy gəldi ki, ey Davud, öz qəlbimi mənim üçün boşalt. Beləliklə, o qəlb ki, Allah məhəbbətindən başqa bir məhəbbəti daşımır, o qəlbə deyərlər Beytullah, Allahın evi. Belə qəlb, hər bir bağlılıqdan azad olan kamil möminin qəlbidir. Bura deyirlər Allahın evi. Bu qəlbdə Allahdan başqa fikir, zikir yoxdur. Qeyrilərini orada məskunlaşdırmayıb. Əl-qəlbu hərəmullah, la yəskunu hərəməllah, qeyrəllah. Qəlb Allahın hərəmidir və Allahın hərəmində Allahdan qeyrisini məskunlaşdırmaq olmaz. Bəzən elə həddə yetişir ki, Allahdan başqasını belə adam nə görür, nə də eşidir. Necə ki, müteal Allah buyurur, mən onun görən gözü və eşidən qulağı olaram, bəzi insanlarım. Bu mətləblərin fövqündə daha əzəmətli qəlbin sahibi Həzrəti İmam Hüseyn əleyhissalatu vəssalamın qəlbidir. İmam Sadiq əleyhissalam buyurur ki, Fəcr surəsini çox oxuyun. Çünki Fəcr surəsi İmam Hüseyn əleyhissalama aiddir. Allah bu surənin sonunda İmam Hüseyn əleyhissalamın qəlbin tanıtdırır. Nə deyir orada?
Deyir irca'i ila rabbiki radiyeten merdiye. Qayıt Rəbbüvə tərəf. O səndən razıdır, sən ondan razısan. Yəni bu böyük bir məqamdır, əzəmətli məqamdır. Allahdan hamı razı olmalıdır, düzdür. Bizim nə həddimizə də Allahdan razı olmayaq. Amma mühüm olan budur, Allah kimdənsə razı olsun. Düzdür, ikinci tərəfi önəmlidir. Həzrət İmam Hüseyn əleyhissalama Allah deyir ki, qayıt Rəbbüvə tərəf, o səndən razıdır, sən də ondan razısan. Raziyyətən mərziyyə, yəni qəlb rıza məqamında, rıza həddində təslimiyyətin elə uca nöqtəsinə çatıb, təslimiyyət özü heyran qalıb Həzrət Əbu Abdillah Hüseyn əleyhissalamın qabağında. Həqiqətən bu qəlb Allah üçün hər şeydən azad idi. Allah üçün hər şeyi azad edib. Vallah çox onsuz da doludur, amma işarə edirlər ki, bir dənə salavat deyək, mümkün qədər nə bacarırsınız? Allah kərimdir. Biraz gəlin qabağa. Həzrəti Məhdinin salamatçılığına salavat edirlər. Gəl qabağa. Allah səllə ələ İmam Hüseyn əleyhissalatu və salamın qəlbində hər şeydən, yəni Allahdan qeyrisinə bir əlaqə qalmayıb. Bir bağlılıq qalmayıb Allahdan qeyrisinə. Allaha xatir, hər şeydən əlaqəsini kəsib. Allaha xatir, hər şeydən əlaqəsini kəsib. Allaha xatir, hər şeydən əlaqəni kəsmək Allaha olan bağlılığın şiddətindən xəbər verir. İnşallah diqqət edirsiniz. Fikriniz məndə olsun. Daha yaxşı, xeyirli, faydalı mətləblər ərz edirəm hüzurunuza. Özünü Allah yolunda sat əmri peyğəmbərdəndir ki, İmam Hüseynin yuxusunda. Özünü Allah yolunda sat əmri gələndən sonra, gələn kimi İmam Hüseyn əleyhissalatu vesselam hərəkətə başladı və yola qoyuldu. Hətta bu yolda çıxan bütün müsibətləri Allaha tam təslim olmaq üçün özünə məqsəd hesab edirdi ki, bu yolda çıxan bütün müsibətlərə, bütün cəfalara razılaşmağı Allaha yaxınlaşmaq vasitəsi bilirdi və hamısını əl atdı. Hamısını daşıdı, hamısına razılaşdı, hamısını götürdü boynuna. Qəlbini tam dünya nemətlərindən azad elədi. Qəlbini tam bütün dünya nemətlərindən azad elədi. Hətta can üstündə olanda Cəbrail əleyhissalam gəldi qanadlarını açdı ki, kölgə salsın onun üstünə. Dedim, mənim məşuqumla arama fasilə salma. Cəbrail, çəkil. Bütün o neymətlərin hamısını tərk elədi. Ən ağırı necə olmalıdır, o cür oldu. Onların hamısına razılaşdı. Mübarək ürəyindən qan axanda, qanı ovucuna yığdı, başına, üzünə, saqqalına sürtdü. Yəni, ilahi, razıyam, narazı deyiləm. Elə bilmə ki, narazılıçılıq var ha ürəyimdə. Bax, mən bu qanı görürəm, sevinirəm. Üzümə yaxıram, saqqalıma yaxıram, başıma yaxıram. Narazı deyiləm, heç birinə narazı deyiləm. Hamısına razıyam. Rezəm bir qəza ki, sənin bütün qəzava razıyam. Belə bir şəxsin qəlbi olur nə? Həqiqi Beytullah. Kəbi olur nə? Zahiri Beytullah. Belə bir həqiqi Beytullah, zahiri Beytullaha təzim elədiyi üçün, təzim elə, baxı, deyəcəyik harada. İmam Hüseyn eləsinəm, Kəbəyə təzim elədi, Kəbədən çıxdı da deyirəm, indi birazdan da deyirəm. Allah neylədi? Allah da Kəbənin və ondan da üstün bütün xüsusiyyətləri, Kəbənin xüsusiyyətlərini və ondan da üstün xüsusiyyətləri verdi İmam Hüseyn ağaya. İmam Hüseyn əleyhissalatu vesselam, diqqət edin, bir dənə tarixi hadisəni oxuyaq, canlandıraq zəhinlərdə. İmam Hüseyn əleyhissalatu vesselam Şaban ayının 3-ü, Cümə günü, öz mövlud günü Məkkəyə daxil oldu və həcc mövsümünə qədər orada qaldı, həcc mövsümü başlayana qədər. Sonra həcc ya umreyi təmətti üçün ehram bağladı, yəni həcc mövsümü artıq başladı. Lakin bu vaxt xəbər gəldi ki, Yezid, lənətullahi əleyh, 30 nəfəri o həzrəti hilə ilə şəhid eləmək üçün Məkkəyə göndərib. Bildi ki, təqibdədir. Bunları keçən daha geniş danışdıq. Buna görə ehramını ümreyi müfrədəyə dəyişdi. Yəni, ümrə çıxdı təmətdödən, ümreyi müfrədiyə elədi,
Təlviyyə günü, Ərəfə günündən bir gün qabaq Məkkədən çıxmaq qərarına gəldi. Bu xəbəri eşidən Muhammed Hənəfiyyə qardaşı gecə ikən özünü imama çatdırdı. Və dedi, ərz elədi, Kufə əhlinin qəddarlığı və vəfasızlığı sizə gizli deyil. İmam, bilirsən Kufə cəmaatı necə cəmaatdır? Əl-Kufi, la-yufi. Kufəlidə vəfa olmaz. Söhbət əlbəttə o dövrdəki Kufəllərdən gedir. Yəni, bütün Kufəllərə bu aid deyil və o dövrdən sonraki Kufəllərə də aid deyil. İmam Sadiq əleyhissalam buyurur ki, Kufə əhli bizi çox istəyir. Bu artıq Kufənin şiyyə olduğu dövrə aiddir. Çünki haçan Kufə şiyyə oldu? İkinci ilin, yəni hicrətin ikinci əsrinin axırlarında artıq Kufə şiyyə olmağa başlamışdı. Dedi ki, küfəllərin qəddarlığı və vəfasızlığı sizə gizli deyil. Onların atova və qardaşıva etdiyini də görmüsən. Səninlə də bu cür məkir və hilə ilə davranmaqlarından qorxuram. Burada qalsın, özvə qarşı ehtiram və izzət görərsən. İmam əleyhissalam buyurdu. İnşallah bu hadisəni izləyək. İmam əleyhissalam buyurdu ki, qorxuram, alçaq Yezid məni burada qətl edə və Kəbənin ehtiramın aradan aparaq. Və buna görə tərk elədi. Kəbənin təzim elədi Kəbəyə, Kəbənin hörmətini saxladı. Allah təbarəkə və təala da Kəbənin bütün xüsusiyyətlərini və ondan da artığını verdi ona sayacıyam. Dedi, onda Yəmənə və Səhranın bir tərəfinə get ki, əmniyyətdə olasan. Getmə Kufəyə tərəf, Muhammed Hənəfiyyə dedi. Həzrət buyurdu ki, bu barədə düşünərəm. Səhər açılanda İmam İraqa tərəf hərəkət elədi. Əmr verdi ki, hərəkət edirik İraqa tərəf, yəni Kufə istiqamətində. Muhammed Hənəfiyyə imamın xidmətinə gəlib dəvənin üzəngisindən tutub dedi, yalvaran halda. Siz bu məsələ barədə düşünəcəyinizə vəd vermişdiniz. Bəs niyə belə təcili yola düşürsünüz? İmam gör nə deyir? Deyir ki, çünki sən gedəndən sonra Allah Rəsulu yanıma gəlib buyurdu. Yəni yuxuda. Get, Allah Taala səni şəhid görmək istəyir. Muhammed Hənəfiyyə ərz elədi ki, indi ki şəhid olmağa gedirsən, bəs bu qadınları və uşaqları niyə özündən aparırsan? Buyurdu, Allah onları əsir görmək istəyir. Sonra buyurdu, ey qardaşım, əgər heyvanların yuvalarına girsəm belə, yenə məni çıxardıb öldürəcəklər. Məsələ babıdır. İmam Hüseyin əleyhissalam, bunu keçən il danışmışam, yaddan çıxmasın. Çünki şeytan vəsvəsə edir, şəkkübə gətirir. İmam Hüseyin əleyhissalam, Mədinədə qalsaydı, ya Məkkədə qalsaydı, ya bir başqa yerə getsəydi, Həzrət Əli əleyhissalamı necə öldürdülər, İmam Həsən əleyhissalamı necə öldürdülər, sonra adını başqa cür qoydular, İmam Hüseyn əleyhissalamı da elə edəcəkdilər, nəticə nə olacaqdı? Muaviyyə ilə Yezid istədiyinə çatacaqdı. İstədiyinə çatacaqdı. Yəni, adını qoyacaqdılar terror, zəhərlədilər, öldürdülər, özləri eləcəkdi, bir başqasının üstünə atacaqdılar. Öz istədikləri var idi ya, birinci ilə, ikinci ilə müqavilə bağlamışdılar, müqavilə bağlamışdılar. Məqsədləri bütün İslamı silib yoxa çıxartmaq idi ha, birinci ilə ikinci bacarmadı. Muaviyyə və oğlu bunu eləyəcəkdi, o olacaqdı, bax o hədəfə çatacaqdılar. O hədəfə çatacaqdılar, məqsəd buydu, məsələ buydu. Ona görə Həzrət Əbu Abdillah Hüseyn əleyhissalatu vəssalam baş verəcək hadisələri ki, Allah bəyan eləmişdi ona, hamısını bilirdi və bilirdi ki, yalnız və yalnız bu qətliamla din təzədən diri qalacaq. Bu qətliamla, bu müsibətlə yaşayacaq bu din, başqa cür yaşamayacaq. Saldı Hüseyn cəhanə, qovğayı inqilabı, qanı ilə etdi rəngin simayı inqilabı. Öz qanı ilə İslamın qurumaqda olan ağacını suvardı, təzdən cücərtdi. Qanı ilə. Suvardı, təzdən cücərtdi. Baxın, bu alicənab imam Kəbənin ehtiramını necə saxlayır? Özünə zərər dəyməsinə razıdır, amma Kəbəyə xələl dəyməsinə razı deyil. Buna görə Allah Kəbəni bütün xüsusiyyətlərini verir buna. Bunlar, bu xüsusiyyətlər çoxdur. Mən çalışmışam. Ən önəmlilərini, mənim nəzərimə gələn ən önəmlilərini yığım və illa hamısı önəmlidir. Və 20 neçə dənəsini yazmışam, indi sizin huzurunuza ərz edirəm. Kəbə və İmam Hüseyn. 1. Kəbə insanlar üçün təyin edilən birinci evdir.
ve Allah yeri onun altından döşemeye başlayıp dehvul arz. İmam Hüseyin aleyhisselam da Allah'ın yarattığı birinci mehluktur. Mukayeseni gördün. Vahid nurdular beş nefer. Birinci Allah bir nur halk eledi, onu iki yere böldü. Biri peygamberin nuru oldu, biri aleyhisselamın nuru. İkisinin nurundan Fatime-i Zehra'nı yarattı. Üçünün de nurundan İmam Hasan ile İmam Hüseyin aleyhisselamı yarattı. Hulâse vahid nur bir, bir nurdular. İndi Kabe yer üzünde birinci evdi Allah'ın yarattığı. Ve yer üzünü de oradan başlayıp yaratmaya Kabe'nin altından. İmam Hüseyin ise Allah'ın yarattığı birinci mehluktur. İki, Kabe Allah Halilinin binasıdır. Yani Kabe'ni sonradan Hazreti Halil İbrahim bina edip tikip, İmam Hüseyin'in de eti, kanı Halil'den daha şerefli olan Hazreti Muhammed'in etinden ve kanından. Ümmet salli ala Muhammed, Ali Muhammed. Üç, Kabe'ni Müslümanlar ve müminler ziyaret edilir. Ama İmam Hüseyin aleyhisselam ziyaret eleyen mümin olur. Çünkü ayağını asitana atanda altı melek gelir kulağına, der ki bütün günahların bağışlandı, peygamber sənə salam göndərir və təzə həyat quruz və keçmişin təmizləndi. 4. Kəbə ən şərəfli ibadət olan namazın və Allahın Həbibinin mübarək üzünün döndərdiyi yerdir. Qibləsidir, üzünü tutduğu yerdir. İmam Hüseyin aleyhisselam da Allah'ın Həbibinin qəlbinin qanı, meyvəsi və reyhanıdır. Beşinci, Kabe'nin tevafı imkan olan surette İslam'ın rükünlerinden biridir. Onu terk eleyen İslam rükün, terk eleyenin İslam'ı, yani onun rükünlerinden biri nakıstır. Kim Kabe'ni terk etse imkanı olduğu halde onun İslam'ı nakıstır. İmam Hüseyin aleyhisselamın ziyareti de imanın rükünlerinden biridir. İslam'ın yok da imanın rükünlerindendir. Hadiste qeyd olunur ki, onun ziyaretini tərk eləyənin imanı naqistir. Yəni imkanı olduğu halda getməyənin imanı naqistir. Allah Resulü ilə qohumluq əlaqəsini kəsmiş sayılır. Ağı valideyn sayılır Peyğəmbərə. Əgər cənnətə də daxil olsa, orada qonaq kimi olacaq. Hərçənd 1000 dəfə həccə getmiş olsa belə. Bu hadisdir. Hədistə qeyd olunub, hər kəs imkanı olduğu halda 2 il Kərbəlaya getməsə, ruzisi azalacaq. 6. Kabe kalplerin magnetidir ve bütün kalpler ona meyil edilir. İmam Hüseyin'in de kabri şiyelerin kalbinin magnetidir. Ona olan mehabbet diğer imamların kabrinin ziyaretine olan mehabbetten çoktur. 7. Kabe'de Hazreti İbrahim'in ayağının izi taşın üstünde həkk olub ve buna məqamı İbrahim deyilir. Kəbədə. İmam Hüseyin aleyhisselam da peyğəmbərin, yəni İslam peyğəmbərinin məqamıdır. Deyən, diqqət elə, başa düş nə demək istəyirəm. Yəni peyğəmbərin mübarək dodaqlarının İmam Hüseyin aleyhisselamın boğazında təsiri qalmışdı. Qatili nə qədər? İmam Hüseyin aleyhisselamın boğazına xəncəri, qılıncı sürtdü, kəsə bilmədi. İmam Peygamber'in dodaqlarının orada təsiri kalmıştı. Ona döndürdü, başını boynunun arkasından kesti. Allah lənət eləsin. 8. Kabe üçün zahiri kerametler karar verib Allah. Məsələn, heç vaxt göyərçinlər onun üstündən uçmazlar və hərəminin divarına qonmazlar. Üstünə, yəni ətrafı ilə uçarlar. Təvaf eləsələr də ətrafı ilə. Üstündən, məsələn, o yana uçsunlar, getməzlər. Böyük alimlerimizden biri deyir, saatlerle oturup müşahide eledim. Hatta birden istiqamətini dəyişəndə çatanda dönürdülər deyir. Kəbənin üstündən uçmazlar. İmam Hüseyin üçün də kəramətlər zahir olub. Suyun axarını onun qəbrinə yönəldirdilər. Lakin qəbrə çatanda su öz axarını dəyişirdi. Qəbir qalxırdı və Fəratın, Əlqəmənin suyu qəbrə dəymirdi. 20 il ha. 20 il öküzleri qəbrin üstüne bıraktılar şımlamaq için, ama öküzler qəbrə çatanda dönürdüler. Heç biri qəbrə yaxınlaşmırdılar. İmam Hüseyin'in de qəbrinin kerametleri çoxdur. Haydi misal çekti tarixe düşenlerden. 9. Buna bir defa bir müçtehid gelmişti.
Neçə il bundan qabaq, mən özüm də elə, bilmem, 16 yaşım var ya. O vaxt fars dilini bilirdim, o danışırdı. 15-16 yaşım var. O deyirdi ki, mənim qohumum, qonşuluğumda olurdu. O xərçəng idi və xərçəng onun göbəyində idi, qarnındaydı. Həkimlər müxtəsər vaxt qoymuşlar, öləcəkdi, deyir o. Mən deyir, Həzrəti Əbəlfəz əleyhissalam, qəbrindən, mənə o vaxt icazə vermişlər, mən girmişdim. Mən Həzrət Əbəlfəz əleyhissalam qəbrindən bu boyda balaca barmağı ilə də göstərdi, balaca bir daş götürmüşdü, balaca. Mən deyir, onu bir qırağını, dalaca bir qırağını ehtiyatla qırdım, töktüm suya, qarışdırdım, duasını oxudum, töktüm onun qarnına və o xərçəng onun qarnından getdi. Həkim qoyduğu vaxt, müddət, həkim özü heyran qalmışdı, təəccüb içində sağalmışdı. Yəni, kəramət çoxdur, onun özü üçün gərək günlərlə söhbət olunsun. 9-a bax, əgər Kəbənin şərafəti səmadan nazil olmasına görədirsə, əgər Kəbənin şərafəti səmadan nazil olmasına görədirsə, İmam Hüseyin əleyhissalam səmadan əvvəl yaranıb. Səmadan əvvəl yaranıb. Hətta loh və qələm o boyda məqamlar Həzrət İmam Hüseyin əleyhissalamın nurundan yaranıblar. İmam Hüseyin ərişdə oturub özü Kəbəmə yerdədir. Ziyarətçilərinə və ona ağlayanlara baxır. Bir salavat denən. Allahümə səllə Muhammed Ali Muhammed. Kəbənin ətrafında, Məhcidül Həramda namazı müsafir olanlarına caizdir. Namazları necə qılsınlar? Bütöv qılsınlar. Bu hal İmam Hüseyin əleyhissalamın da qəbrinin ətrafına aiddir. Caizdir ki, orada namazı bütöv qılsınlar. 11. Kəbəni təvaf eləyəndən sonra ehtiram olaraq iki rükət namaz qılınır ki, məqam-ı İbrahimlə Kəbənin arasında. İmam Hüseyin əleyhissalatu vəssalam da dünyaya gələndə Həzrəti Peyğəmbər iki rükət namaz qılıb, sonradan o namaz məğrib namazının nafiləsi təyin edilib. Nəinki dayı bir dənə həccə gedəndə qılınır o iki rükət, o nafilə namazı helə həmişə qılınır. Yer kürəsində hər gün heç olmasa bir nəfər o namazı qılır. Ki o kimdir? Həzrəti Bəqiyyətullahil-Əzəm İmam Məhdi Əcəlallahu Teala Fərəcəl-i Şəhəl. Allahümme səlli əla Muhammed Ali Muhammed. Məkkə Ummul-Qura, yəni ölkələrin, şəhərlərin, kəndlərin anası sayılır. Hər yer Məkkədən yaranmadır. İmam Hüseyin əleyhissalam isə Əbul Əimmətin Nöcəbadır. Yəni 9 müqəddəs imamın atasıdır. Kəbə evlərin seyyididir. 13 ya rəqəmləmədim getdim 13-dəyəm. Kəbə evlərin seyyididir. İmam Hüseyin əleyhissalam cənnətin seyyididir. Düzdür? Seyyid-i Şəbab-ı Əhl-i Cənnə. 14. Buna yaxşı bir dənə qulaq as. Gərək bu barədə ayrıca bir söhbət eləyək. İnşallah qismət olsa eləyərik. Əshab-ı fil, fil əshabı, Kəbəni dağıtmaq istəyəndə əbabil quşları, cəhənnəmin daşların gətirdi, atdı bunların başına, təpədən dırnağa, bunların hamısı neynədi? Kül elədi. İmam Hüseyin əleyhissalamın da qatillərinə ilahi hikmət olaraq bir müddət fasilə verildi, möhlət verildi, amma sonradan onların hamısına ilahi əzab yetişdi. Bunu yadında saxla. Bütün hamısıya 30 min qoşun ki var idi və əlavə nə qədər Həzrətin qətlində əli olan adam var idi. Hətta ürəyində razı idi buna. Heç biri sadə ölümdən ölməyib. Heç biri öz əcəli ilə ölməyib. Əzab yetişib. Bir-bir onları tutub müxtəlif növ əzablara məruz qoydular. Muxtar və başqaları. Əllərini, ayaqlarını kəsib atəşdə yandırdılar, cəsədlərini yandırdılar, üstlərinə atəş daha da şiddətli olsun deyə yağ tökürdülər. İbn-i Ziyadı məsələn, Muxtar belə öldürüb. Yandırdı, üstünə yağ tökdü, yandırdı, yağ tökdü. Bəziləri özlərini od vurdular. Yezid məlun öləndə başdan ayağa dərisi kömür rənginə dönmüş halda ölmüşdü. Aylanda ki, yatmışdı, ayılmamışdı. Xülasə, heç kimi öz əcəli ilə ölməyib. Kəbənin yanında bin nəfər. Təvaf vaxtı əlin çırpır Kəbəyə, naübütlik. Deyirlər, niyə vırırsan? Kəbəni sanki döyür.
Deyir, niyə vurursan? Deyir, mən elə bir günah eləmişəm ki, dayı, mənim nə Kəbə köməkliyə, nə bir şey bağışlanmağıma. Nə eləmişsən? Deyir, mən Kərbəlada olanlardanım. Mən Yezidin qoşununda, yəni İbn Ziyadın qoşunundaydım. Axşam Həzrət Peyğəmbəri yuxuda gördüm. Dedi, yaxın gəl, əlində bir dənə qan var idi, kasada. Dedi, yaxın gəl. Dedim, ya Rəsulallah, mən heç eləməmişəm ha. Mən sadəcə qoşunda olmuşam. Peyğəmbər dedi, yaxın gəl. Kör idi, ya bu adam da kördü. Kəbəni də yanı görürlər, gözləri də görür. Peyğəmbər dedi, yaxın gəl. Dedim, ya Rəsulallah, mən əlimi qılıncımı atmamışam. Mən atımı tərpətməmişəm. Mən heç eləməmişəm, sadəcə bu tərəfdə olmuşam. Peyğəmbər dedi, yaxın gəl. Qanı götürdü, atdı mənim üstümə. Yuxudan ayılandan kora. Əmr ibn Həccac. Bilirsiniz kimdir? Fərata bu müvəkkil idi, Fərat çayına. Fərat çayına bu müvəkkil idi. Gəldi evə Kərbəla hadisəsindən sonra. Boğca gətirdi. Ərəbin işi döyüşməkdir. Ərəb qılınc belində. Ki o cür idi, o vaxt ki o cür idi. Gəldi evə, xanımı dedi ki, müharibədən gəlir, bilmir hansı müharibədən gəlir. Bütün ərəb əskərlərin, sərkərdələrin, yoldaşları, xanımları belə idilər ki, yoldaşları döyüşdən gələndə sevinirdilər ki, nəsə gətirir, qənimət ələ gəlirdi. Zirəh olurdu, nə bilim, qızıl olurdu, başqa-başqa şeylər olurdu. Adətlərində var idi bunların. Xanım sevinir, xanımı bunun xanımı sevinir ki, gəlir bir boğça da gətirib özü ilə. Boğçanı açır, görür, dədə var, bu boğçanın içində nələr çıxır, balaca uşaq ayaqqabısı. Boğçanın içindən uşaq sırğası, qadınlara aid əşyalar. Ərinə deyir ki, bu nədir belə, bunlar nədir belə? Deyir ki, bir xarici, imama gör nədir? Xarici, əmir əl-müminiyinə qarşı çıxan, onu ilə müharibə elədik, bu qənimət dələ gətirmiş. Xanımı soruşur ki, bu kim idi? İmama qarşı çıxan kim idi? Bu deyir ki, Hüseyn. Deyir, hansı Hüseyn? Adı var bunun. Şəni, şöhrəti var. Deyir, Hüseyn ibn Əli. Əlinin oğlu Hüseyn. Deyir, hansı Hüseyn ibn Əli? Fatimənin oğlu Hüseyn ibn Əli. Deyir, bəli. Deyir, Peyğəmbərin nəvəsi. Deyir, bəli. Qadın dəli olur. Peyğəmbərin balasını öldürmüşsən. Sən məni üzüqarı elədin Fatimə-i Zəhranın qabağında. Bu uzananda, yatanda yastığı elə sıxır bunun ağzına. Elə sıxır, bunu öldürür. Arvad öldürür. Boğur öldürür. Çıxır bayıra. Qırmacı vırır bunun atına. At çıxır gedir. Oturur gözləyir, indi gələrlər, tutarlar məni, sabah gələrlər bugün. Bu cürlə. 8 il keçir üstündən. Gəlir Kəbəyə, ziyarətə. Minada xeymə qurur, hamı qurur. Minada xeymə qurur. Xeyməsinin ağzını, qapağını, yəni qapısını açanda görür kim? İmam Zeynul Abidin əleyhissalam. O da orada xeymə qurur. Açanda İmam əleyhissalam baxır ona, deyir, Əssəlamu əleyki ya uxta. Salam olsun sənə, ay bacı. Keytə, keytə. Kinayə ilə. Soruşur, o hadisə necə oldu? Deyir, xanım deyir imama ki, ağa, 8 ildir üstündən keçib, birinci adamdır sən soruşursan. Bir dənə adam bunun dalıca gəlməyib, xar ölüm deyirlər buna, xar. İmam Zeynul Abidin əleyhissalatu vəssalam deyir, bilirsən niyə elə oldu? Deyir, niyə? Deyir, dayanmışdı Fəratın üstündə, bizi təhqir edirdi. Utanmadı, utanmadı, utanmadı. Mənim bibilərimi söyürdü, atamı söyürdü, utanmadı. Anamız Fatimə-i Zəhranı söydü. Ona görə Allah buna belə xar ölüm qismət elədi. Anamızı söydü. 15 Kəbəni Allah yaradıb öz hərəmi qərar verdi. Kərbəlanı isə Allah Kəbədən 24 min il əvvəl yaradı. 16 Kəbənin ətrafında bir neçə möhtərəm məqam var. Mina var, Mina var. Səfa var, Məhşər var, Mərvə var, Ərəfat var. Kəbənin ətrafında bu məqamlar var. İmam Hüseynin ətrafında daha əzəmətli məqamlar var. Həzrəti Əli Əkbərin qəbri var. Həzrət Əbəlfəzin qəbri var. Təlli Zeynəbiyyə var. Şəhidlərin qəbri var. O Səfa və Mərvadır. O Səfa ilə Mərvadır. Mənim işim qəmləndirməkdir. O Səfa ilə Mərvadır. İsmail susuz qalmışdı, susuz qalmışdı. Qaçırdı Səfa ilə Mərvan arasında İsmail üçün su gətirsin.
İsmail salamat idi, sağ idi. Ama susuzluqdan yanırdı Səfa ilə Mərvə arasında. Hacər qaçdı, səy elədi. Allah onun hörmətinə, onun hörmətinə, o qadının hörmətinə vacib edib, vacib edib bütün müsəlmanlar gərək Səfa ilə Mərvə arasında qaçsınlar. Amma İsmail sağ idi, salamat idi. Amma məqamlar var ki, xanım Zeynəb ora gedib gələnə qədər saçalardı. Beli bükürdü. Kərbəlada belə məqamlar var. (17) Kəbə Əli əleyhissalamın doğum yeridir. Kərbəla isə Əli əleyhissalamın ziyarət yeridir. Ziyarətə gəlir. 18. Kəbə İslamın zuhur yeridir. Kərbəla isə imanın zuhur yeridir. 19. Kəbə Peyğəmbərin bir neçə dəfə meyraca qalxdığı yerdir. İmam Hüseynin dəfn olunduğu yerdə, yəni İmam Hüseyn ağanın dəfn olunduğu yer, ora özü Peyğəmbərin meyrac yeridir. Meyrac gecələrində ora enirdi, oradan gedirdi yuxarıya Peyğəmbər. 20. Məkkə elə bir dənə yerdir ki, Həzrəti İbrahim ailəsini orada tənha qoyub getməyə məmur olmuşdu Allah tərəfdən. Ancaq dua eləmişdi ki, ilahi, insanların qəlbini onun ailəsinə döndərsin. Quran ayəsidir. İnsanların qəlbini onun ailəsinə döndərsin. İmam Hüseyn əleyhissalam isə neynədi? Ailəsini teşnə, susuz, ac, kimsəsiz Kərbəlada qoymağa məmur olmuşdu. Amma İmam Hüseyn əleyhissalam öz ailəsinə səbr etməyə və əsir olmağa hazır olun deyib getmişdi. Əsir olmağa hazır olun deyib getmişdi. 21. Kəbə möminlərin ümid yeridir. Ümid edirlər orada təvaf edəndən sonra günahlar bağışlanır və s. Aşura günü ama bütün mələklər İmam Hüseyn əleyhissalam müsibətin görüb tufan qopartdılar. Mütəal Allah onlara əzəmətli nur vasitəsilə ürək dilək verməyə başladı. Mələklər tufan qopartırdılar. Hamısı naümid oldular. İmam Hüseyn əleyhissalam o vəziyyətdə gördülər. Əllərindən də bir şey gəlmədi. Naümid oldular. Ki neyniyək biz? Day, biz neyniyə bilirik? Day, heç neyə bilmirik. İradəyə ilahidir. Day, bizim bir şey deyə bilməliyik. Əlimizdən bir şey gəlmir. Allah bir dənə əzəmətli nur göstərdi onlara. Başladı onlara təsəlli verməyə. Mütəal Allah onlara Həzrəti Məhdinin mücəssəməsini göstərib buyurdu. Ali Muhammeddən olan bu qaimin vasitəsilə salavatullah Allah sallallahu Muhammed Həzrəti göstərdi, dedi bax onun vasitəsilə onun intiqamını alacağam. Ürək dirək verdi mələklərə. Dedi səbirli olun. Bu gördüyünüz şəxsin vücudu ilə mən onun intiqamını alacağam. İmam Məhdi Əcəlallah, Fərəcəhü Şərif, Kərbəla susuzluğunun həyat suyudur. Ürəklərdə yanan Kərbəla yanğısın İmam Məhdi Əcəlallah, Fərəcəhü Şərif sərinlədəcək. Hətta İmam Hüseyn əleyhissalam Həzrəti Məhdinin intizarındadır. İmam Hüseyn əleyhissalam belə onu gözləyir. O əzəmətli intiqamı o alacaq. Həzrəti Əbəlfəz, Həzrəti Əli Əkbər, Həzrəti Əli Əsğər, Həzrəti Rüqəyyə, Həzrəti Qasim onun intizarındadırlar hamısı. Kərbəla şəhidləri onu gözləyirlər ki, o zuhur eləsin, bunlar da rəcət edib qəbirdən çıxsınlar, ona qoşulsunlar. Kərbəla şəhidləri. Hamısı onun intizarındadır. Görün, düşünün, onun zuhuru nə qədər zəruri və önəmlidir. Ali Yasin ziyarətnaməsində özümüzü bu dövrün yekinə tutub bu sözləri deyirik. Qulaq as. Əssəlamu aleykə. Ya va'dallahi. Bəminəh. Vəminəh. Salam olsun sənə. Allahın o vədi ki, Allah zamin deyib ona. Ki, mütləq gələcəksən. Allah özü zamin deyib ki, gələcəksən. Müxtəlif yerlərindən yazmışam. Ya Mövlay. Şəqiyə mən xalifəkum. Ay mənim ağam. Bədbəxti sənə qarşı çıxan və sa'idə mənə ətaəkum sənə itaət eləyən xoşbəxti ənə vəliyyün ləki mən sənin dostunam
beri'un min aduvvek, düşmenlerinden uzağam. Fel hakku ma radıytumuh, neden siz razısız hakkodur. Vel batılı ma askattumuh, neyi siz terk edemişsiniz, üz döndürmüşsünüz, batıl odur. Ey müminler, gerek dilimizin zikri olsun Hazreti Mehdi. Saadet ve hoşbəxtçilik yalnız onun yanındadır, Hazreti Mehdi'nin yanındadır. Hazreti İmam Hüseyin aleyhissalatu vesselam da Hazreti Mehdi'ni tərk elədiyimizə görə qəm çəkir, dərd çəkir. Hədislərdə var, ya inki tarixi müşərrəfatlarda var. İmam Mehdi başını qoyur İmam Hüseyin aleyhissalamın dizinin üstünə. Başını qoyur İmam Hüseyin aleyhissalatu vesselamın dizinin üstünə, başlayır ağlayır və bu sözləri deyir. Deyir, sənin ziyarətinə gəlirlər, özlərinə görə hər şey səndən istəyirlər, amma mənim zuhurum üçün dua eləmirlər. Mənim zuhurum üçün dua eləmirlər. Kaş bütün şiyələr dərk eləyirdi ki, onların duasının onun zuhurunun tezləşməsinə təsiri var. Çünki zuhurun vaxtı naməlumdur. Duanın bunda təsiri var. Dua dəvətdir, dəvət. Dua istəkdir, istəyirəm gələsən. Dua yoxdursa demək dəvət də yoxdur, istək də yoxdur. Və ya azdır. İlahi, bizi İmam Mehdini unudanlardan eləmə. Amin. 22. Məkkədə İbrahim əleyhissalam Allahın əmri ilə oğlunun başını bədənindən ayırmaqla məmur olmuşdu. Lakin bu baş tutmadı və qurban dəyişildi. Lakin Kərbəlada imamın qucağında oğlunun başı bədənindən ayrıldı. Görürsən, Məkkə ilə Kərbəlanın fərqi var. Yeri var soyuq su içəndə bu balaca balanı yada salasan. Yadıva salasan bu balaca balanı, bu soyuq su içəndə. Alim deyir, Kərbəla dedim, fəqihlərdən biridir. Həmin şəhərin əhlindən bir ailənin qonağı idim. Bir yerdə getdik hərəmə. Getdik İmam Hüseyin ağanın hərəminə bir yerdə getdik. İşıqları azaldım. Balaca bir dənə balalar, uşaqları var idi, neçə aylıq idi, onları da götürmüşdülər. Hərəmdə uşaq başladı ağlama, qışqırığı götürdü hərəmi. Su da qoymayıblar heç bura. Qışqırığı götürdü hərəmi. Deyir, mən uşağın atasına dedim ki, niyə uşağa süd vermir anası? Dedi, bizim adətimizdir. Hərəmdə Əli Əsqərdən, Rubabdan həya eləyərik, uşağa su və ya süd vermərik. Hərəmdə süd vermərik uşağa, su vermərik uşağa. Bir saldı çərkəbinin altına uşağı, tez çıxartdılar bayra ki, hərəmdən qıraqda. Həzrəti Əli Əsqərdən utanarıq, deyir. Ən çətinidir Əhl-i Beyt üçün Əli Əsqər. Ən çətinidir. Ən ağırıdır. Kufədən adam gələndə İmam Zeynül Abidin əleyhissalam soruşurdu ki, hərmələ sağdı ya ölüb? Elə ki, deyirdilər, ölüb. Üzürsəm, elə ki deyirdilər, sağdı, başlayırdı ağlamağa, lənət yağdırırdı hərmələrin üstünə. La ilahe illallah. Həzrəti Zeynəb salamullahi əleyha, Əli Əsqərin köynəyini qaldırmışdı, öz hicabın yerləyirdi ki, biraz onun bədənin İstiliyin azaltsın, hərarətin azaltsın. Alınmır eləməyin. Ki, biraz hərarəti düşsün aşağı, Həzrəti Əli Əsqər əleyhissalamın. Uşaqlardan biri dedi ki, bibi, gedək əqilin övladlarının xeyməsinə, bəlkə orada məşqlərin dibində biraz su qalmış olsun. Gedək əqilin övladlarının xeyməsinə. Xanım bilirdi orada su yoxdur ya, xanım bilirdi orada su yoxdur. Sanki bir ümid, yəni ki, uşaqların sözündən çıxmadı, düşdü yola.
yola düşdün, hər xeymədən keçəndə 4-5 dənə uşaq düşdü xanım Zeynəbin dalıca. 4-5 dənə uşaq gəldi düşdü xanım Zeynəb salamullah əleyhanın dalıca, gəl. Əqilin uşaqlarının, övladlarının xeyməsinə çatanda 17 dənə uşaq var idi, düşmüşdü xanım Zeynəbin dalıca. Ki əgər bibi Əliyəsqər üçün su tapsa, bizə də verəcək. Bunu fikirləşirdilər. 6 aylıq uşaq. La ilahe illallah. La ilahe illallah. La ilahe illallah. Bir tane mene bak. Bir istekan su olsaydı burada gösterirdim size. Bir istekan su verseydiler ne olardı bu uşağa? Niye bu 6 aylığa bir istekan su bak? Bir istekan su ha, bak bir istekan su. O qədər ağlamışdı Həzrəti Əliyəsqər, o qədər ağlamışdı, gözündən də yaş gəlmədi. İmam Hüseyn əleyhissalam götürdü Həzrəti Əliyəsqəri, gəldi meydana. Dedi, mənə rəhm eləmirsiniz, rəhm eləmirsiniz. Bu uşağa biraz rəhm eləyim, biraz su verin. Ərəbcə bir dənə ifadə var. Bir dənə gətir gözün qabağına, mən onun tərcüməsini deyirəm. Ərəbcə bir dənə ifadə var. Balıq ağzını necə açıb bağlayar? İmam dedi, görmürsünüz balıq necə ağzını açıb bağlayan kimi ağzını açıb bağlayır. Ömər Səd Hərmələyə dedi. Dedi, Hərmələ, niyə dayanmısan? Hərmələ dedi, atasın vırım, ya balasın vırım. Dedi, görmürsən boğazın ağlığını necə parıldayır? La ilahe illallah, ya Allah. Oxu qoydu kamana, yayı çəkdi. La ilahe illallah, oxu qoydu kamana, yayı çəkdi. Qulaqdan qulağa. Qulaqdan qulağa, baş bir yanda qaldı, bədən bir yanda. La ilahe illallah. Oxun ucu batdı İmam Hüseyn əleyhissalamın qoluna. Çıxdı xeymə, çıxdı ta gəlsin xeymələrə, amma necə gəlsin? Bir ayaq gedir, bir ayaq qayıdır. Hamı fikirləşir ki, hamı fikirləşir, su verib gəlir. Sirab elib Həzrəti Əliyəsqəri, hamıdan çox balaca qızlar yığılıb xeymələrin qabağına. Ki indi sirab elib, Əliyəsqəri sirab elib. Can, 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 can. Amma bax, orada day bu səs yox idi ya. Orada day bu səs yox idi ya. Baş bir yandaydı, bədən bir yanda süzülmüş ya. Mən indi bunu rübaba necə verəcəyəm? Qucağından almışam, necə aparıb çatdıracaq? Hə, indi bilirsən İmam Hüseyn orada necə özün tək hiss elədi, tək qaldığını hiss elədin. Hə, dil baxsaydı Fərar tərəfə nə deyərdi? Deyərdi, əbəl fəzlardasan tez gəl, bu qəlbin yandı ay qardaş, əlim üstündə mey
meydanda balam oğlandı ay kardeş. Kerbela mikrofonu götür. Video çek. İncitse seni nale sesim ağlamaram gel. Kodunu versin daha. İncitse seni nale sesim ağlamaram gel. Tırnakladığın sinem olur dağlamaram gel. Bu gece getir gözünün kabağına hanım rübabın halı. Altı aydın nazını çekir el yasarı. Bu gece necə ayrılsın Əli Əsqərdən xanım Rübab? Çox eşitməli Rovzədə, diqqətim burada olsun. Nə qədər ağlasın az diya bu gecə. Əli Əsqərə nə qədər ağlasın, nə qədər şivən qopartsın azdı. Tarixdə iki dənə balaca bala var idi. Hər ikisi qanına bəltan olub. Bu iki dənə balanın bir-biriyle söhbətidir. Bu iki dənə balanın əgər dili olsaydı bir-biriyle söhbətidir. Bu Həzrəti Əli Əsqər başlayır indi danışmağa. Mən əsqərəm az yaşında çox dərdə düşər. Diqqətlə qulaq as. Gönçə vaxtı saralan teşnə boğazı biçilər. Zəhrili üç pəroxi qiyməti can aldım o gün. Əli üstündə Hüseynin ələ yağ çaldım o gün. Bunları Əli Əsqər dedi, gördü bir dənə də bala var, qan içində. Dedi, bala bəs sən kimsən? Çoxları bildi ya mən nə deyəcəm. Amma əvvəldə Əli Əsqərin hələ sözləri var. Dedi, bala, sən kimsən? Görürəm sahilvi xırdaca bir ay parası vardı cismində mənim tək elə bil ox yarası. Xırda vaxtında niyə batıbdı bədənin, gözlərin bizlərə oxşur, mənə faş eylə özü. Əli Əsqər dedi, gözlərindən bizə oxşuyursan, sən kimsən bala? Allah Allah Allah, cavaba bax. Mən Möhsünəm. Ha ha ha.
Müslüman alemde adı az dilen gözlerim sizlere okşur mezhebim var sizlere. Dedi Ali Asgar, bilirim ben seni tanıyorum. Kardeşim oğlu sana teşne boğazı biçler. Allah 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 Allah. Ağlasın özümü. Ne hale salırsan sal. Ağlasın bak bir yerine ağla. Dedi Ali Asgar. Ama sen bir şeyde menden üstünsen. Dedi ne de Möhsün can. Ne de üstünem senden. Dedi Ali Asgar. Senin bir tane beşiğin var idi. Ama seni koydu beşiğe. Allah Allah ama. Benim anamın. Bile arzusuydu mene beşiğe ala. Arzusuydu mene beşi yala. Mene beşi yala. O da Zehra deyirdi öz adım bilmeye. Möhsünüm layla. Süt adım bilmeye. Möhsünüm layla, Möhsünüm layla. Bunu da sözleriyle roze de asla asla sine vurarsan inşallah kulağa sarsan. İlahi şahid o özün. Mən ağlıram, balam gülür. İlahi şahid ol özün. Mən ağlıram, balam gülür. Yavaş yavaş yumur gözün. Mən ağlıram, balam gülür. Yavaş yavaş yumur gözün. Mən ağlıram, balam gülür.